Salam, bu günlər Sumqayıt şəhərində Azərbaycanın məşhur rapper Rüzgar Street Food restoranı qonağı olacaq. Baxaq görəsən o bu günlər sifarişi necə verəcək. Getdik. Deyirlər buradakı yeməklər öbürü fast foodlardan daha dadlı. Burada güləriz və şan kollektiv, hər şey zordur və rahat alınır. Kimdən soruşsan, herkes tanıyır, bilir və göstərəcək buranı. Mənim tək planım, mənim verdiyim sifariş fərqli. Tam çək buranı, zəhmət olmasa bir qarşıq pizza. Bir hot dog, bir salat, mimoza, o hər zal dört kola. Bir ayran, bir tercih, limonat free. İki dənə dönər mi, birinin manisi daha çox daha bol. Öbürünə baxanda acı olsun, amma sağ da olsun, free. Rüzgar bir dənə şaurma. Ah, doğrudan ey, mən də bayaqdan deyiləm, axı nesə yatdan çıxıb, anlar, anlar, depop da görə edir, yox, hala başla. Ha, başla. Alı biraz yavaşla, deyişdim, ay, teysin, seydini görün, başqa nə istəyir, başqa nə lazım. Bir çıçıq, bir çıçıq burger. Bir de double burger, double burger, sandwich. Bir de beş tane bot, səni təəccübləndirir, bu qədər sifariş, heç nədir bu? Burası street food. Ürmansın, bəzə, həllə, ustör, cavidin qabağı, street food. Mənə səs verin, ay, tek bəsdir bu. Hə, bəsdir bu. Bax, mənə